2024-cü il martın 2-sində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Antalya diplomatik forumu nəticəsində kütləvi informasiya vasitələrinin suallarına cavabları və çıxışı faktiki olaraq Ermənistanla münasibətlərin çökməsini təsdiq edir. Təəssüf ki, Ermənistan rəhbərliyi görünür, şüurlu şəkildə Rusiya ilə münasibətləri pisləşdirmə xəttini davam etdirmək qərarına gəlib. Bu, müttəfiqliyə uyğun deyil. Ermənistan rəhbərliyi Rusiyadan və bizim ümumi regionda yaradılan inteqrasiya strukturlarından ayrılmaq şərti ilə İrəvanı cəlb etməyə çalışan regional olmayan ölkələrə üstünlük verməyi seçdi. 1991-ci ildən bəri Ermənistanın Rusiya ilə münasibətlərdə səhv bir kurs tutduğunu demək üçün siyasi cəsarət lazımdır. Həqiqətən də 2018-ci ilin yazından inqilab nəticəsində Moskvaya meyilli Serj Sarkisyan hakimiyyətdən uzaqlaşdırılıb və qərb yönlü başlarını gizlətməyə Nikol Paşinyan hakimiyyətə gəldikdən sonra Rusiya-Ermənistan münasibətləri xeyli pisləşməyə başladı. Hər iki ölkənin siyasi ritorikasında və kütləvi informasiya vasitələrində qarşılıqlı ittihamlar və iradlar üstünlük təşkil etməyə başladı və tərəflər sərt ifadələrdən çəkinmirdilər. Rusiya mətbuatında və ekspert dairələrində Ermənistanın yeni inqilabi hakimiyyəti tez-tez qərbi marionetkaları adlandırılırdı. Daha sonra hadisələr sürətlə inkişaf etdi. Məhz Avropa İttifaqının Ermənistan ərazisində kəşfiyyat müşahidə missiyasının yerləşdirilməsi, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında iştirakın nümayişkərənə şəkildə dondurulması, MDB formatında soyuqluq, qərbə doğru sürətli hərəkət və ən yüksək nöqtə olaraq Brüsseldəki görüş, artıq tanınmış razılaşmalarla Ermənistanın Rusiyanın avampostu statusundan qərbin peki statusuna keçidini təsdiqlədi. Son aylarda Ermənistan Milli Məclisinin sədri Alen Simonyan ilə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova arasında gedən söz atışmaları artıq adi bir hal alıb. Əslində isə faktlara əsaslansaq, iki ölkə arasındakı münasibətlər yalnız pisləşməyib, əksinə yeni güclənmə mərhələsini yaşayır. Bəs niyə belə bir nəticəyə gəlirik? İrəvanda Ermənistanın baş nazirinin müavini Mihir Qriqoryanın iştirakı ilə keçirilən Ermənistan-Rusiya hökumətlər arası iqtisadi əməkdaşlıq komissiyasının həmsədrlərinin görüşündə Rusiya baş nazirinin müavini Aleksey Overçuk mühüm məlumatlar səsləndirdi. Onun sözlərinə görə 2024-cü ilin nəticələrinə əsasən Ermənistan və Rusiya arasında mal dövriyyəsi 14 milyard dollardan 16 milyard dollara qədər arta bilər. Overçuk həmçinin iki ölkə arasında iqtisadi əməkdaşlığın dinamik şəkildə inkişaf etdiyini və demək olar ki, bütün iqtisadi sektorlarını əhatə etdiyini söyləyib. Tərəflər həmçinin sənaye, enerji, nəqliyyat, logistika, maliyyə və investisiya sahələrində birgə layihələrin icrası ilə bağlı cari məsələləri müzakirə ediblər. Overçuk'un sözləri və xüsusən də onun səsləndirdiyi rəqəmlər Moskva və İrəvan arasındakı fikir ayrılıqlarının sadəcə diqqəti yayındırmaq üçün qurulan siyasi bir tamaşa olduğunu güman etməyə əsas verir. Aydındır ki, durğunluq yaşayan Ermənistan iqtisadiyyatı və onun məhdud sənaye potensialı ticarət dövriyyəsinin bu qədər kəskin artımını müstəqil şəkildə təmin edə bilməz. Son 3 ildə ticarət dövriyyəsinin sürətlə artması ilk növbədə müxtəlif re-eksport və xarici malların, o cümlədən 2 qat təyinatlı məhsulların yenidən alınması sxemləri hesabına təmin edilib. Bu malları erməni və rus şirkətləri Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı sanksiyalarını aşaraq vasitəçi və nəqliyyat şirkətləri vasitəsilə göndərirlər. Rusiyanın Ermənistana silah tədarükü bu gün də davam edir. Bu arada 2022-ci ildən başlayaraq Rusiya Azərbaycana bir patron belə göndərməyib. Bunu Ukrayna ilə müharibə ilə izah edir. Yəni Moskva Azərbaycanla beynəlxalq hüquq və 2022-ci ilin fevralında imzalanmış müttəfiqlik münasibətləri prinsipləri əsasında dövlətlərarası əlaqələri inkişaf etdirmək üzrə razılaşmaları olan faktiki olaraq gözləmək təklif edir. Eyni zamanda münasibətlərin kəsilmə həddində olduğu görünən Ermənistan sanki heç bir gərginlik olmayıbmış kimi hər cür silah alır. Bugün dünyanı qəddar münaqişələr bürüyüb. Dövlətlər arasında etimad böhranı yaşanır. Lakin hər şeyə baxmayaraq rəsmi Bakı beynəlxalq münasibətlərdə açıq mövqeyinə əsaslanan dəyişməz yanaşmanı nümayiş etdirir. Və təbii ki, eyni yanaşmanın özünə də tətbiq edilməsini istəyir. Rusiya-Ermənistan münasibətləri yalnız Rusiya və Ermənistanın məsələsidir. Lakin bu, ölkəmizin maraq və təhlükəsizliyinə təsir etmədiyi müddətə qədərdir. Ermənistana silah tədarük edərək onun iqtisadi göstəricilərini gücləndirərək Rusiya və Qərb sülhün qurulması perspektivini uzaqlaşdırır və bölgəmizin təhlükəsizliyinə ziyan vurur. Rəsmi Bakı isə bunun qarşısını almaq üçün səssiz qala bilməz və qalmayacaq.